Salam yoldaşlar, hər vaxtınız xeyir olsun. Biz keçən videomuzda PowerPoint-da fayl, home, insert və dizayn haqqında danışdıq. Bu gün yerdə qalan tablarımızdan tanış olacaq. Birinci, transition, animation və slideshow yalnız PowerPoint-ə məxsus olan tablardır. Bəs yaxşı, transition-la animation-ın fərqi nədir? Transition slide-ın özünə verilmiş animasiyadır. Baxın özünə. Animation isə slaydın içərisindəki obyektə, şəkilə, fiqura verilmiş animasiyadır. Sual belə olacaq. Slayda verilmiş animasiya nədir? Transition. Slayd obyektinə verilmiş animasiya nədir? Animation. Transition 3 dənə lent qrupundan ibarətdir. Preview ön baxış deməkdir və içərisində cəmi bir dənə əmr var. Baxın, cəmi bir dənə əmr var. Preview ön baxışda slayda verilmiş animasiyanın ekrana necə gəlməsini göstərir. İkinci, transition to slide lent qrupu. Burada transition'ın dövlət qulluğunun qəbul sualıdır. 3 dənə keçid effekti var. Subtle, zərif, exciting, həyəcanlı və dinamik content, dinamik keçidlər. 3 dənədir, əzbər bilməyiniz tövsiyə olunur. Effect options slaydın ekrana necə gəlməsidir. Burada hər bir, belə deyim, keçid effektinin ekrana fərqli gəlmə forması var. Soldan da gələ bilər, sağdan və s. Baxın, burada verilən works-ı, baxın, ekrana necə gəlməsini göstərir. Daha sonra, üçüncü lent qrupumuz timing lent qrupudur. Timing lent qrupu həm transition da var, həm də animation da var. Fərqləri var, indi deyərik fərqlərini. Birinci, sound səs verə bilərsən. Baxın, burada slide-a səs qoya bilərsən. Duration, slide-ın ekrana gəlmə müddətidir. Baxın, ekrana gəlmə 2 saniyə slide ekrana gələcək. Məsələn, vermişik buna bir dənə transition. Hardan bilirəm? Sol tərəfdə qıraq ulduz var. Ulduz işarəsi ya bunda transition olduğunu göstərir, ya da animation olduğunu göstərir. Preview'nu vururam və artıq slide ekrana 2 saniyə gəlmiş olur. To all, sənin slayda verdiyin effektin bütün slaydlara tətbiq olunmasıdır. Baxın, hər birinin yanında artıq ulduz işarəsi var. Sonra advanced slide hissəsində sən slide ya mousedan çevirə bilərsən, o mouse klik eləsən, ikinci slayddasınsa keçəcək 3-ə. Yoxsa mousedan istifadə edə bilmirsənsə, artıq after vaxt qoyacaqsan. Baxın, 2 saniyə sonra slide ekranda ikincidən üçüncüyə keçid eləsin. Baxın, slide showda current vururam. Artıq 2 saniyə sonra slide neynədi? Digərinə keçid etdi. Belə. Transition'la bu qədər yoldaşlar. İndi keçirik animation'a. Animation slide obyektlərinə verilmiş animasiyadır. Və burada əsas məsələ nədir? Dediyim kimi, transition'da slide bircə dənə keçid effekti verə bilərsən. Animation'da isə slide obyektlərinə istənilən qədər. Burada yenə birinci preview lent qrupudur, ön baxış deməkdir. Baxın, preview'nu vururam və obyekt ekranı necə gəlir onu göstərir. Burada ikinci məsələ, animation'da keçid effektləri var. Transition'da 3 dənədir, animation'da 4 dənədir. Entrance giriş, emphasis vurğu, exist çıxış, motion pass isə hərəkət istiqamətində. Deyək ki, ən maraqlısı motion pass-dir. Məsələn, burada sonsuzluğu seçirəm. Baxın, ekranda görünür. Preview'nu vururam və o fiqur onun yolunu çizəcək artıq. Belə. Sonra effect options hissəsində də eyni qayda. Burada görürsünüz. Loop hissəsində, yəni bunun ekrana necə gəlməsini göstərmiş olur. Yəni belə də ola bilər. Belə də çizə bilər onu. Baxın, belə. Sonra animation hissəsində nələr var? Yoldaşlar, slide obyektinə, baxın, burada bir dənə effekt var idi, oldu 2. Burada da bir dənəsini verdim, oldu 3. Yəni, obyektdə 3 dənə keçid effekti müəyyən etmiş oldum. Sonra, animation pane hissəsi var. Sizə sual verə bilər. Slide obyektlərinə verilmiş animasiyanı necə silə bilərəm? Animation pane hissəsində sağ düyməni vurursan və buradan remove əmri var. Oradan istifadə edərək nə edə bilərsən? Silə bilərsən. Orada əmrlər çoxdur əlbəttə ki, danışacaq onlar haqqında. Sonra
Trigger slaydın başlama formasını göstərir. Yəni necə başlayır? Məsələn, deyək ki, burada bir dənə verdim animasiya. Daha sonra trigger hissəsinə gəlirəm. On klikdə title. Yəni əgər mən title hissəsinə toxunsam, nə edəcək? Fiqur ekrana gələcək. Baxın, gəlirəm slide show-da current hissəsinə. Baxın, əl işarəsini vurduğum an nə etdi? Slide obyekti ekrana gəldi. Xüsusi başlama formasıdır deyə bilərik. Daha sonra yoldaşlar, Animation Painter, görürsünüz burada fırça işarəsi var. Animation Painter-dən baxın, fırçanı götürürəm və buna da tətbiq edirəm. Artıq nə oldu? Bunda da həmin keçid effekti olmuş oldu. Yəni başlama forması olmuş oldu. Yəni birində olan hər bir şeyi nə edirəm? Digərinə köçürmüş oluram. Belə. Daha sonra bu hissədə üçüncü timing length qrupu gəlir. Timing length qrupunda birinci startda on mouse click, yəni mouse'u klikləməklə ekrana gələ bilər slide. Daha sonra with previous öncəkindən, after previous isə sonrakından gələ bilər. Məsələn, biz with previous-u vursaq, artıq bu da ekrana nə edəcək? Eyni vaxtda gələcək. Məsələn, deyək ki, bunun trigger hissəsindən burada neyini şəkil 3-ə qoyaq, eyni formasında olsun. Yəni burada yoldaşlar ya öncəkindən gələcək, ya da sonrakından. Məsələn, deyək ki, buna da bir dənə animasiya vermişəm, buna da bir dənə animasiya vermişəm. Animasiya vermişəm. Start hissəsindən preview-su vuranda baxın nə oldu? Bu da 1 oldu, bu da 1 oldu. Belə. Daha sonra duration slide obyektinin ekrana gəlməsidir. Məsələn, deyək ki, burada nə edə bilər? 2 saniyə slide obyekti ekrana gələcək. Yenə dediyim kimi, transition-dakı duration slide-ın ekrana gəlməsidir. Animation-dakı duration isə slide obyektinin ekrana gəlməsidir. Delay gecikmə vermək deməkdir. Yəni, bu slide-dan sonra neçə saniyə sonra bu slide ekrana gəlsin. Bu da delaydir, yoldaşlar. Sonra recorder animation hissəsində move late-ə qoya bilərəm. Baxın, bu 0 oldu, bu 1 oldu. Move early-yə qoya bilərəm, bu 1 oldu, bu da 1 oldu. Yəni, bu nədir? Slaytların bir-birindən əvvəl və yaxud da bir-birindən sonra ekrana gəlməsini göstərə bilər. Yəni, ikisi də eyni birinci ilə ikincinin yeri dəyişəcək. Məsələn, birinci, indi baxın, move late-əni vuracam, birinci bu gələcək, sonra bu gələcək. Move early-əni vuracam, eyni vaxtda ekrana gəlmiş olacaqlar. Bu da oldu animation length qrup. Üçüncü, slide show. Slide show-da from beginning slide-ın demək başdan başlamasıdır. Klaviatura düyməsi F5 düyməsidir. Məsələn, mən üçüncü slide-daram, from beginning vuracam, artıq nə edəcək? Slide 1-dən başlayacaq. İkinci, from current slide. Cari slide-dan başlama. Yəni, mən üçüncüdəyəmsə, artıq nə edəcək? Üçüncü slide-dan başlayacaq. Slide-da nümayişi dayandırmaq üçün, çıxış etmək üçün ESC düyməsi qəbul saldı. Dekabrın 1-i ESC düyməsindən istifadə edəcəm. Klaviatura düyməsi Shift F5-dir. Baxın, F5, Shift F5. Üçüncü, Custom Slide Show. Custom Slide Show seçilmiş slaytları göstərməkdir. Bununla bağlı maraqlı bir testlə qarşılaşmışdıq. Deməli, məsələn, deyək ki, mən bu slide hide slide elədim. Hide slide da qəbul saldı. Slide'ın gizlədilməsi slide show-nun içərisində hide slide əmridir. Slide gizlədən kimi sol tərəfdə birin üzərindən xətt çəkilir. Bu deməkdir ki, bu slide artıq nümayişdə görünməyəcək. Custom-ı seçirəm. Buradan custom içərisinə daxil oluram. New vururam. Məsələn, birinci slide gizlənibdə ya, onu transkripsiyanın içərisində göstərir. Yəni, burada baxın, show hissəsində o görünməyəcək. Biri seçirəm, ikini seçirəm və üçü seçirəm. Add əlavə edirəm, OK düyməsini vururam və buradan show-nu göstərirəm. Baxın, birinci görünmür, yalnız ikinci və üçüncü nə edir? Ekrana gəlmiş olur. Demək, custom-da seçilmiş slaytları göstərmiş olacaq və üzərindən xətt çəkilən gizlədilmədir. O transkripsiyanın içərisində verilir və ekranda görünməyəcək. Üçüncü, slaytların gizliliyini də çıxartmaq üçün buradan nə edə bilərsiniz? Hide slide əmrindən üzərinə vursanız artıq gizlilikdən çıxacaq. Üçüncü, setup slide show.
müəyyən intervalda və yaxud da müəyyən aralıqda olan slaydları neynəmək, göstərmək. Məsələn, bunun fərqi nədir yoldaşlar? Məsələn, biri var ki, sən custom-da 1, 2, 3, 4, 5, 6, 7, 8-ə kimi seçirsən əlinlə. Bir də sən müəyyən intervalda, məsələn, deyək ki, 2-dən 8-ə kimi neyə bilərsən və yaxud da 2-dən 6-ya kimi slaydları nümayişini görə bilərsən. Belə. Daha sonra burada maraqlı bir əmr var. Məsələn, deyək ki, show options hissəsində burada nə vaxt ki, ESC düyməsini vurmursan, nə edir? Slayd davamlı olaraq ekranda görünür, təkrarlanır. Yəni belə deyim də, məsələn 10 dəqiqə sən ESC-i vurmayanacan avtomatik prezentasiya bitir, yenidən təkrarlanır, bitir, yenidən təkrarlanır. Show without narration səsləri neynə? Çıxart günah. İndi məsələn səs qoysan hər slayda, o da ki, məsələn, deyək ki, prezentasiyada istəmirsən artıq səslər görünsün, bir əlinlə etməyə vaxt sərf etdiyinə show without narration, show without animation səsləri, animasiyaları neyə bilərsən? Avtomatik çıxarda bilərsən. Daha sonra qrafik obyektlərdə, daha sonra burada yoldaşlar pen color var, bir də laser point color var. Əgər normal rejimdə, baxın, Ctrl-P vurdum neynədir? Slide print açdı, çapa getdi. Lakin nümayiş rejimində Ctrl-P-ni vursam nə olacaq? Baxın, qələm aktivləşəcək. Ctrl-P qələm aktivləşəcək. Yox, siz əgər nümayiş rejimində Ctrl-Sol düyməni vursaz, lazer aktivləşəcək. Burada lazerin və qələmin rəngini də baxın dəyişə bilərsiniz bu hissədən. Pen color, lazer color. Belə. Daha sonra dördüncü, rehearse timing bölməsi. Rehearse timing bölməsinin üzərinə vururam, özümə danışıram. Bu sayda neçə saniyə danışıramsa, onu orada burada neynir? Qeyd eləmiş olur. Belə, ESC düyməsindən çıxırsınız. Bəs bu vaxtı mən harada görəcəm? View-da slide sorter rejimində slayda verilmiş nəyi? Vaxtı görə bilərsiniz aşağıda. Slide sorter rejimində vaxtla bərabər ona verilən animasiyanı da, transition'ı da görə bilərsiniz. Belə. Daha sonra yoldaşlar, burada rekord hissəsindən cari slayddan rekord eləyə bilərsən, başdan rekord eləyə bilərsən və etdiyin hissəni neyə bilərsən? Təmizləyə bilərsən. Play narration səsləri, vaxtı və burada ümumi medianı kontrol altına ala bilərsiniz. Burada monitor hissəsi var son olaraq. Burada da monitorun formasının növünü, yəni seçə bilərsən. Belə, yəni slideshow-da 3 dənə lent qrupundan ibarətdir. Start slideshow, setup, bir də monitors. Daha sonra review hissəsi haqqında keçən dəfə ətraflı məlumat vermişdik, amma üzərindən keçək. Biz review-nu belə deyim, həm Word-də, həm də Excel-də keçdiyimiz üçün qısa bir hissələr deyək. Spelling or grammar idi Word-də. Orfoqrafik qrammatik səhvləri yoxlayırdı. Klaviatura düyməsi F7 idi. Thesaurus sinonim idi. Klaviatura düyməsi Shift F7 idi. Check Assembly-də bir neçə alt hissə əmr açılır burada. Gözdən əlilliyi olanlar üçün müraciət asanlığı idi. Translate slide-da tərcümə etmək. Language panelindən dili dəyişə bilərdiniz burada. New comment, kommentariya idi. Bir ailə şəklində idi yoldaşlar. Comment verə bilərdiniz. Show comment-dən kommentləri göstərə bilərdiniz. Belə. Hide ink-dən də mürəkkəbdən istifadə edib və yaxud da ki, məsələn, deyək ki, mən burada qələmdən çox istifadə eləmişəmsə, onları neyə bilərdim? Tamamilə təmizləyə bilərdim. Məsələn, deyək ki, belə bir hissələr yazmışam, daha sonra review-da neyə bilərəm? Ink delete vasitəsindən hər şeyi silə bilərəm. Belə. Daha sonra view-da da vacib olan hissələr deyək. PowerPoint-də view-da ən vacib 5 dənə görünüş rejimi var, yoldaşlar. Birinci, normal rejim. Normal rejimdə slayda neyə bilərəm? İçliyinə müdaxilə edə bilərəm. Slayd açılanda normal rejimdə açılır. İkinci, outline rejimi, outline view rejimi. Buna deyirik struktur rejimi. Struktur rejimdə yenə slaydın içərisində neyə bilərsiniz? Slayda belə deyim, müəyyən dəyişikliklər edə bilərsiniz. Fərq ondadır ki, bu outline struktur rejimdə slaydda olan şəkil, fiqur görünmür və onların əvəzində belə slaydın eskizləri balaca formada görünür.
Üçüncü rejimimiz slide sorter rejimidir. Slide sorter rejimdə miqyas olur 20-200. Normalda miqyas neçə olur? PowerPoint-da 10-400. Slide sorter rejimdə isə 20-200 olmuş olur. Burada slaydların rahat formada yerini dəyişə bilərsiniz. Lakin slaydın içinə nə edə bilmirsiniz? Baxın, giriş edə bilmirsiniz. Dördüncü, Notes page rejimi. Not rejimi, not yaza bilərsiniz slaytda. Yenə içinə giriş edə bilmirəm. Beşinci, Reading view rejimidir. Reading view rejimi də slaytda yenə oxuma rejimidir. 3 dənə də burada görürsünüz köməkçi görünüş rejimləri var. Daha sonra hər birində baxsaz üzərində fərqli bir pəncərə açılır, əziz yoldaşlar. Slide master pəncərəsi açılır, köməkçi görünüş rejimləri. Sonra xəttkeşdir, gridnizdir, guidesdir, bunlar haqqında danışmışdıq. Daha sonra view direction slaytların soldan və yaxud da sağdan düzülüşünü müəyyən etmiş olur. Belə. Zoom miqyasdır. Bilirsiniz, buradan 400-ə qoyun, məsələn, böyüsün. Fit to videonu vurduqda əvvəlki versiyasına nə etmiş olur? Qayıtmış olur. Daha sonra color rəngdir. Color pəncərəsi, color hissəsi həm də fayl printin içərisində açılır. Baxın, burada color hissəsinə baxın. Slaytlar ya rəngli olacaq, ya grace, məsələn, deyək ki, ağ və qara olacaq. Görürsünüz, birinə tətbiq elədim deyə bütün hamısında nə elədi? Hamısına tətbiq olundu. Yəni birinə etmək olmur. Gərək hamısı, məsələn, ağ-qaranı vurdunuz, bütün slaytlar ağ-qara formasında almış olacaq. Sonra new video slaydı yeni pəncərədə açır. Yəni bundan yoldaşlar, baxın, PowerPoint hissəsində 2 dənə oldu. İkisini yaratdı. Qurğuları tanıyaq 1, qurğuları tanıyaq 2. Sanki bir prezentasiyadan ikincini yaradır. Belə. Arrange all bütün slaytlar ekranda görünür. Prezentasiyalar, daha doğrusu kaskad prezentasiyaları pilləvari yığır. Daha sonra move split hissəsinə vurduqda baxın neynədir məndə? Aşağı gəldi. Bu hissədən slaytları belə balaca yığa bilərsiniz. Daha sonra bu hissədən slaytları belə hərəkət elətdirə bilərsiniz. Switch video slide prezentasiyalar arası keçid, hədivi slide deyirəm, prezentasiyalar arası keçiddir. Ya buradan keçə bilərsən aşağıdan, yuxarıdan keçə bilərsən, belə. Sonra makros haqqında da keçən səfər danışmışdıq, şablonların yaradılması. Məsələn, mən tutalım ki, Ctrl 5-i vuranda bu neynəsin? Ekrana gəlsin. Makrosun klaviatura düyməsi isə Alt F8-dir. Belə yoldaşlar, təşəkkürlər.